Şərəfim var fraksiyasının deputatı Tiqran Abramyan hesab edir ki, yaxın gələcəkdə hakimiyyətin davranışı ekstremal nəticələrə gətirib çıxaracaq. Ermənistanın Qarabağla birləşən dəhlizin bağlanmasının ilk günlərində bir sıra qüdrətli fiqurlar öz işlərinin fəallığının göstəricisi kimi məsələnin BMT Təhlükəsizlik Şurasında müzakirəsini və Avropa İnsan Hüquqları Məhkəməsinə verilməsini təqdim ediblər. BMT Təhlükəsizlik Şurasında müzakirələr nəticəsində heç bir bəyanat qətnamə qəbul olunmadı. Avropa İnsan Hüquqları Məhkəməsinin ciddi qeyd şərtlərlə verdiyi qərarı müsbət hesab etmək olar, lakin onun qərarının bəndləri də yerinə yetirilmir. Hakimiyyət öz işlərini bitmiş hesab edir. İndi siyasi və təhlükəsizlik məsələlərini istənilən beynəlxalq aktorun və ya ümumiyyətlə beynəlxalq ictimaiyyətin üzərinə qoymağa çalışır və öz rolunu sırf humanitar məsələlərdə görür. Belə getsə, yaxın gələcəkdə hakimiyyətin davranışı ekstremal nəticələrə gətirib çıxaracaq. O zaman erməni xalqının vəziyyətdən mümkün çıxış yolları məsələsində heç bir seçim hüququ qalmayacaq. Ermənistan hakimiyyəti hərracə təkcə Qarabağı deyil, ilk növbədə Ermənistanı da qoyub. Bundan sonraki güzəştlər isə ilk növbədə Ermənistanın özünə aid olacaq deyə Abramyan vurğulayıb.